Azərbaycanda akreditə olunmuş diplomatik korpus nümayəndələrinin işğaldan azad edilmiş Cəbrayıl və Zəngilan rayonlarına səfəri başa çatıb. Diplomatlar əvvəl Cəbrayıldə dağıdılmış qəbristanlığa, Çinar çay evinin qalıqlarına və qədim Xudafərin körpüsünə baş çəkiblər. Daha sonra Zəngilanın mərkəzində dağıdılmış şəhər məscidinə və digər dağıdılmış abidələrə baxıblar. Liviyanın Azərbaycandakı müvəqqəti işlər vəkili Əşrəf Adəm Zəngilanın mərkəzində erməni işğalçılar tərəfindən dağıdılmış məsciddə namaz qılıb. Diplomat ibadətdən sonra bu torpaqların öz sahiblərinə qayıtması üçün şükr etdiyini deyib. Bugün burada olmamız Azərbaycan dövlətinin yanında olmağımız deməkdir və bununla fəxr edirik. Ermənilərin törətdiklərini pisləyirik. Qətiyyən qəbul edilməzdir. Dağıdılan qəbirləri gördük. Bunu heç bir din, heç bir məntiq qəbul edə bilməz. Cəbrayıl and destroyed city. Biz dağıdılmış Cəbrayıldə olduq. İndi isə tarixi Xudafərin körpüsünün qarşısındayıq. Cəbrayıldə belə bir mənzərəni görmək doğrudan da çox ağırlıdır. Diplomatik korpusla birlikdə işğaldan azad olunmuş ərazilərə səfər edən Prezidentin köməkçisi Hikmət Hacıyev bildirib ki, diplomatların bu ərazilərdə olması onlara təmsil etdikləri ölkələrə daha doğru informasiya çatdırmaq imkanı yaradır. Yəni, biz diplomatik təcrübədə belə bir praktika vardır ki, hər bir səfir, hər bir diplomat öz gördüyü, iştirak etdiyi tədbirlər barəsində öz ölkəsinə raportlar və hesabatlar hazırlanır və diplomatik kanallarla öz ölkəsinə bildirilir. Ona görə də səfirlərin və diplomatların bura səfər etməsi çox vacibdir. Bir məqam ki, dövlətlər bu məlumatları belə deyək ki, media vasitəsilə əldə edirlər, digər açıq mənbələr vasitəsilə edirlər, amma digər bir məqam isə onlar şəxsən öz gözləri ilə görürlər və öz qeydiyyatlarını aparırlar və bu özlüyündə bir fakt araşdırıcı missiya kimi də qiymətləndirilə bilər ki, diplomatik korpusun nümayəndələri öz gözləri ilə görürlər və öz ölkələrinə, öz paytaxtlarına dolğun düzgün məlumatı çatdırırlar. Hikmət Hacıyevin sözlərinə görə diplomatların azad olunmuş ərazilərə səfərləri davam edəcək.